Məşhur müğənni Türkan Məlizadə ARB TV-də yayımlanan Hüseyin Ova bazıları verilişində qonaq olub. Biqaz xəbər verir ki, müğənniyə 2020-ci ildən gözləntiləri, arzuları nədir deyə sual ünvanlanıb. Türkan bildirib ki, yeni ildə ailə qurmaq istəyir. 2020-ci ildə Allah qismət eləsin ki, ailə qurum. Çox istəyirəm bunu. Hətta həyat yoldaşım desə ki, oxuma, oturub evdə qaynatama, qaynınama, yoldaşıma baxaram. Mənim belə gözəl, cavan qalmağıma baxmayın, yaşım çoxdur, deyə bildirib.